Salam əziz müəllimlər, bugün sizlərlə birlikdə İrəm yayıncılıq testlərindən təyin edicilər, artikllar və cəmiyyətlər bölməsinə aid test üçün izahlarına birlikdə baxaq. İlk bir nömrəli testimizdən başlayaq. Bir nömrəli testimizdə baxırıq. Boşluqdan sonra sayılan tək isim istifadə edilib. A variantında sam özündən sonra sayılan tək isim alır. A variantı qalsın. B variantında a lot of'dan sonra sayılan tək deyil, sayılmayan tək olmalıdır və ya sayılan cəm isim olmalıdır. Amma sayılan tək olmaz. B variantı yanlışdır. C variantında many'dən sonra e artiklı gəldikdə e artiklından sonra sayılan tək isim istifadə olunar. C variantımızda qalsın. D variantında none'dan sonra isim istifadə olunmaz. D yanlışdır. Little'dan sonra sayılan tək deyil, sayılmayan tək olmalıdır. E də yanlışdır. Burada qaldıq A variantı və C variantı arasında. İndi baxırıq. A və C arasında B-ni çıxdıq. B yanlışdır. D-ni çıxdıq, E-ni çıxdıq. İndi burada tərcüməyə baxmaq lazımdır. Sam təsdiq cümlədə istənilən bir də hər hansı mənasında özündən sonra sayılan tək isim qəbul edir. Many-dən sonra da e artiklı gəldikdə bir çox mənasında sayılan tək isimdən istifadə olunar. Cümlənin mənasında qeyd edir. Bu ilki qışın ağarması qlobal istiləşmə ilə bağlı bir çox insanı Al Gore fikrinə düşməyə vadar etdi. Burada cümlənin mənasında A variantında Sam-ı qoysaq, istənilən insanı, istənilən mənasında cümlənin mənası uyğun olmadığı üçün A variantı yanlışdır. Bir çox insanı qeyd edərək C variantı doğru cavabdır. Cavab C. Daha sonra növbəti testimizə baxaq. İki nömrəli testimizdə sizi çox yormayım. Elə qeyd edim, bu testimiz tərcümə əsasında olan testimizdir. Boşluqdan sonra sayılan tək isim istifadə edilib. Burada çıxsaq bir dənə D variantını çıxarıq. Nandan sonra isim olmaz. Amma sayılan tək isimin işlənməsinə görə qaldıqda digər variantların hər birini yazmaq olar. Samdan sonra da sayılan tək olur. Vandan sonra da, no'dan sonra isim də olar. İç də özündən sonra sayılan tək isim alır. Burada təbii ki, bütün variantları qeyd edə bilmədiyimiz üçün tərcüməyə baxmaq lazımdır. Cümlənin tərcüməsinə diqqət edək. Tərcümədə qeyd edir. Növlərin tükənməsi ehtimalı səbəbindən bu il orqan sahillərində heç bir kommersiya və ya istirahət məqsədi ilə qızılbalıq ovuna icazə verilməyəcək. İcazə verilmirsə, deməli, tərcümə inkar məna ifadə etdiyi üçün cavab C variantı. Daha sonra 3 nömrəli testimiz. Burada da yenə diqqət edirik, have-dən sonra or istifadə edilib, oradan sonra boşluq, yenə memory, sayılan tək isimdir, isim istifadə edilib. Variant olaraq çıxsaq, məsələn, E variantında none-dan sonra isim olmaz, E səhvdir, F-dən sonra cəm isim olmalıdır, sayılan D də səhvdir, less-dən sonra da sayılan tək isim olmaz, sayılmayan isim olmalıdır, yanlışdır. Qaldı A variantı və B variantı. Burada bir məntiq işlətsək, qeyd edərək ki, məsələn, any-dən sonra sayılan tək isim olar. Amma any inkar cümlədə olmalıdır, təsdiq cümlədə olmaz, amma təsdiq cümlədə də ola bilər. Orası biraz sual altında qaldı. İndi gəlin, s-ni, d-ni, e-ni çıxdıq. No özündən sonra or almaz, no-dan sonra isim olmalıdır. Belə qayda ilə B variantında çıxa bilərik. Amma any sual altındadır, çünki any təsdiq cümlədə istənilən mənasında özündən sonra sayılan tək isim ala bilir. No-ya görə or uyğun olmadı. İndi tərcüməyə baxaq, daha aydın olsun. Tərcüməsində qeyd edir. Bəzi uşaqlar 10 ildən artıqdır ki, məcburi köçünlərlə düşərgələrdə doğulan və ya böyüyən uşaqlar ənənəvi əkinçilik həyatı haqqında çox az və ya heç xatırlamırlar. Artıq burada cümlənin tərcüməsi məlumdur ki, çox az və ya heç xatırlamırlar qeyd etdikdə
A variantı doğru cevabdır. Daha sonra növbəti testimizə baxaq. 4 nömrəli testimiz. Burada yenə boşluqdan sonra and istifadə edilib, and-dan sonra yenə boşluq, cəm miqdar sayı və cəm isim, daha doğrusu sayılan tək isim istifadə edilib. Olsaydı milyon olardı, amma milyon cəmlənmir. Niyə görə? 100, 1000, milyon sözləri qarşısında cəm miqdar sayı istifadə edilsə də sonuna sığını almaz. Bunu da xatırladıq. A variantına baxaq. A də ifadəsi özündən sonra cəm miqdarı almır. A də özündən əvvəl cəm miqdar sayı alır. Yəni, for A də milyon olardı. A səhvdir. D A də ifadəsi özündən sonra cəm miqdar sayı almır. B də səhvdir. A dərs özündən sonra nə cəm miqdar almır, nə də isim almır. Cəm feil almalıdır. C də səhvdir. D A dərsdən sonra da cəm miqdar sayı və isim olmaz. D də səhvdir. Cavab E variantı qaldı. Ənadədən sonra cəm miqdar sayı və isim istifadə olunar. Amma gəlin cümlənin tərcüməsinə də qeyd edək, cümlə mənası da sizlərə aydın olsun. Tərcümədə qeyd edir, İstanbul Türkiyənin özündə ən böyük şəhərdir və dünyanın ən böyük şəhərlərindən biridir. Şəhərdə təxminən 6,7 milyon insan və onun ətrafındakı ərazidə daha 4 milyon insan var. Və tərcümə əsasında da cavab E variantı. Yəni, şəhərin özü itself və əlavə 4 milyon insan, another 4 milyon. Cavab E variantı. Daha sonra 5 nömrəli testimizlə davam edək. Burada da diqqət edirik. Boşluqdan sonra sayılan tək isim istifadə edilib. Variantlar üzərindən diqqət edək hələ ki, sonra tərcüməyə baxarıq. Nan özündən sonra isim almır. A səhvdir. Everything törəmədir. Törəmədən sonra isim olmaz. C, B də səhvdir. Any-dən sonra sayılan tək isim ola bilər. Any qalsın hələ ki. Several-dan sonra cəm isim olar yanlışdır. Most-dan sonra da sayılan tək isim deyil, sayılan cəm isim olmalıdır. E də səhvdir. Qaldı C variantı. Any hər hansı istənilən mənasında təsdiq cümlənin mübtədası funksiyasında olub, özündən sonra sayılan tək isimi ala bilir. Ona görə də cavab elə C variantı. Cümlə mənasında da qeyd edir, aldığınız hər hansı məhsul şəxsi davamlılıq təcrübəsinə giriş qapısı olmalıdır. Cümlə mənası biraz qəribədir, amma əsas odur, uyğundur. Cavab C variantı. Yenə tərcüməni qeyd edim. Aldığınız hər hansı məhsul şəxsi, hər hansı məhsul, any product. Hər hansı məhsul şəxsi davamlılıq təcrübəsinə giriş qapısı olmalıdır. 6-ya davam edək. Baxaq 6-ya. Burada da məlum məsələ baxdığımız kimi tərcümə tələb edir. Qeyd edir ki, oyun açılmadığı üçün Rangers azarkeşləri bir-birinə butulka və qutu atırdılar. Ona görə ki, oyun açılmadığı üçün bir-birlərinə butulka atırdılar. Özlərinə atmaz, bir-birinə atar. Adətdəcə özündən sonra sayılan tək isim olmalıdır. Daha doğrusu, sorry. C variantında olan adədən sonra, özündən sonra ya sayılan cəm, ya sayılmayan isim olmalıdır. İsimsiz olmaz. İc, ənadə ifadəsi yoxdur. D, A dərs cümlədə dəqiq say göstərəndə istifadə edilir. Özündən sonra da almalıdır cəm xəbər. E də səhvdir. Qaldı A variantı və B variantı. Bunları sildik. Dem servis özlərinə olmaz. Özləri özlərinə atmaz da, yəni butulka biri digər birinə butulka atır. Cavab B variantı. One another. 7. 7-yə də yenə baxırıq. Burada da yenə tərcümə tələb edir.
Qeyd edir, səlahiyyətlər bildiriblər ki, hazırda zərər çəkmiş hər bir bölgələrə çatılıb və xilas etmə işlərdə başlanılıb. Boz 2 dənə hər hansı bir nəyisə ifadə etmir. Boz 2 dənəyə aid olanda olmalıdır. Ol hamısı deyil. Eyzə istənilən mənasında, daha sonra ikisindən hər biri bu da uyğun deyil. Amma evri uyğundur. Yəni, hal-hazırda zərər çəkmiş bütün, yəni hər bir bölgələrə çatılıb və xilas etmə işləri başlanılıb. Hər bir dedikdə evri. Cavab E variantı. Sonra 8-ə baxırıq. 8 nömrəli testimizdə də deməli burada A variantında A dərsindən evri istifadə edilib. Cümlədə isim cəmdə istifadə edilib. Evridən sonra cəm isim olmaz. A səhvdir. Həm də A dərs cümlədə dəqiq say istifadə olunanda istifadə olunmalıdır. Amma burada dəqiq bir say yoxdur. A dərsindən eyni qalsın. İc A-də. İc A-də də olmaz. Eyter-də qalsın. D-A-də. Yenə cümlənin tərcüməsinə baxmaq lazımdır daha aydın olması üçün. Baxın, tərcümədə deyir, heç vaxt özünüzü təhlükəyə atmamalı və ya başqalarına lazımsız risklərə götürməməlisiniz. Burada cümlədə etməməlisiniz deyəndə N-dir. D-A dərs olmaz. Çünki dəqiq say ifadə etmir, amma A dərs deyə bilərik. Yəni ki, başqalarının lazımsız risklərə götürməməlisiniz. Cavab B variantıdır. Bir dəqiqə. Yenə tərcüməni qeyd edim. Heç vaxt özünüzü təhlükəyə atmamalı və başqalarını lazımsız risklərə götürməməlisiniz. Başqalarını dedikdə də A dərs. Cavab B. Yəni tərcümə əsaslıdır. Başqa bir anlayış yoxdur burada. Sonra 9-a baxaq görək. 9-dan nə istifadə olunub? 9 nömrəli testimizdə baxın boşluqdan sonra who istifadə edilib. Who qarşısında hər zaman those alır. Yəni those, who, are istifadə edilib. Bu qayda ilə deyir cavab A variantıdır. Amma cümlənin mənasına da baxaq. Qeyd edir, orijinal məhsul əldə edən istehlakçılar sağlamlıqlarını yaxşılaşdıra bilsələr də ağıllı reklamlara aldananlar sağlamlıqlarını, əmanətlərini və ya hər işçisini itirə bilərlər. Burada sağlamlıqlarını və əmanətlərini deyir savings. Hər birini itirə bilərlər qeyd edirsə, o zaman boss olmalıdır. Cavab A variantı. Daha sonra ona baxırıq. Bir dəqiqə. Burada boşluqdan sonra cəm isim istifadə edilib. A variantında olan ifadəmiz özündən sonra sayılmayan isim alır. Cəm isim almaz, yanlışdır. B variantı qalsın hələ ki. C variantında many-dən sonra E artiklı gəldikdə cəm isim olmaz, sayılan tək olmalıdır. İsim cəmdədir, yanlışdır. Elot-dan sonra isim istifadə edilmir, yanlışdır. Too much ifadəsi özündən sonra sayılmayan isim alır. Cəm isim qəbul etmir. Ona görə E də yanlışdır. Cavab B. A number of ifadəsi of-dan sonra ismin qabağına təyin edici almır. Bunu da əlavə olaraq qeyd etdim. Sonra 11. 10 nömrəli testimizin tərcüməsini qeyd etmədim. Cümlənin tərcüməsini də qeyd edim. Qeyd edir ki, Aldi və Lidli kimi endirimli pərakəndə satıcılar bir neçə ildir ki, çantalar üçün ödəniş edirlər. Bir neçə ildir ki, çantalar üçün ödəniş edirlər. Cavab B. 11. Bir dəqiqə düzəldim testimizi. Burada da eyni məsələdir. Yenə who istifadə edilibsə, who-nun qabağına those olasıdır. Cavab E. Cümlənin sonunda da isim var, deyirdən sonra da isim olmalıdır. Asıl form əvəzlikdə özündən sonra da isim alır. İndi tərcüməyə də baxaq. Mühacirət edənlərin əksəriyyəti üçün iş və daha yaxşı həyat axtarışı demək olar ki, onların getmələrinin əsas səbəbi idi.
Cevap oldu E variantı. Sonra 12. Burada of istifadə edilib. Növbəti boşluqdan sonra da cəm isim. Deməli, every of-la olmaz. A səhvdir. B variantı qalsın hələ ki. C variantımızda növbəti tərəf, yəni ikinci boşluq neyzədən sonra cəm isim olmaz. Yanlışdır. İndi biz burada nan da of-la istifadə olunur, amma notdan sonra nan olmaz da, ona görə bu da yanlışdır. Burada not istifadə edilib, notdan sonra each də olmaz. Yəni qaldıq B variantı ilə E variantı arasında notdan sonra each də olmaz, B də səhvdir. Not all of ifadəsi var. Ona görə cavab E. Oldan sonra cəm isim də olar. E variantı doğrudur. E variantı doğru cavabdır. Tərcümədə qeyd edir. Təbiətdə müşahidə olunan dəyişikliklər bütün canlılara zərər vermir. Burada da zərər vermir. Bütün canlılara cavab E. Olunan ol. Sonra 13. Nömrəli testimizə də yenə baxırıq. Boşluqdan sonra attempt, bu yanda da branch isimdir, sayılan tək isimdir. A variantında who-un qarşısında D artıqlı olur. A dərsdən sonra da isim olmaz. A səhvdir. B variantında each A də ifadəsi özündən sonra isim alanda apostrof S ilə verilməlidir. Amma verilməyib. B də səhvdir. D A də ifadəsi cümlədə say olmalıdır. Rəqəm olmalıdır. Birinin digər birindən fərqini bildirməlidir. Amma burada one verib. One özü birdir. Orada bir fərq yoxdur. Ona görə C də səhvdir. One ənadədə özündən sonra branch isim aldıqda apostrof S ilə verilməlidir. Bu da yanlışdır. Qaldı E variantı. Deyir tərcüməsində insanların niyə düşündüklərini və davrandıqlarını izah etmək cəhdi qaçılmaz olaraq psixologiyanın bu və ya digər sahəsi ilə əlaqələndiriləcəkdir. Psixologiyanın bu və ya digər sahəsi ilə əlaqələndiriləcəkdir. Burada da başqa əlavə hissəsi ənadə. Cavab E variantı. 14. 14-də yenə nöqtələrdən sonra, boşluqdan sonra cəm isim istifadə edilib. Variantlarımıza baxırıq. Hansı variantlar çıxılasıdırsa çıxırıq. Digər variantlarda da yəqin ki, tərcümə tələb edər. A variantında a great amount ifadəsi sayılmayan isimdən işlənir. A səhvdir. B variantında olan ifadəmiz də cəm isimdən yox, sayılmayan isimdən işlənir. Yanlışdır. Trips cəmdədir. The number of qalsın. Özündən sonra cəm isim alır. Several da cəm isim alır. A number of da cəm isim aldı. Deməli, 3 variant sual altında qaldı. Burada da tərcüməyə baxmaq lazımdır. C variantında the number of-un tərcüməsi sayı deməkdir. Sayı. Several bir neçə deməkdir? A number of da bir sıra deməkdir. The number of sayı. Several bir neçə. A number of sayı. Cümlənin mənasına baxırıq. Tərcümədə qeyd edir, bir məhəllədə müxtəlif növ bizneslərin olması sakinlər arasında gəzintilərin sayını artıra bilər. Burada da gəzintilərin sayı dedikdə the number of uyğundur. Several gəzintiləri bir neçə artıra bilər uyğun deyil. Sonra E variantında da gəzintiləri bir sıra artıra demək uyğun deyil. Gəzintilərin sayını artıra bilər dedikdə, tərcümə əsasında cümləmizə the number of doğru cavabdır. 15. Nömrəli testimizdə boşluqdan sonra virgül istifadə edilib. İndi baxaq. A variantında ənadədən sonra sayılan tək isim olmalıdır, yoxdur. İlk A-da when ənadə qalsın. D, A də cümlədə say bildirməlidir, fərq olmalıdır. Cümlədə fərq anlayışı ifadə edən heç bir say yoxdur. Themselves də özlərinə deməkdir. Nebə istifadə edilib, huds. Deməli, sakinlərin bir-birinə kömək etməyə hazır olduğu mərhələdə. Burada ifadəmiz cəmdə istifadə edilib.
sakinlərin bir-birinə köməyi deyərik. Yəni, sakinlər sözü cəmdədirsə, ilk adə iki nəfərə aiddir bu yalınlaşdı. Qaldı B ilə E variantı. Sakinlər özləri özlərinə kömək etməz də. Sakinlər biri digər birinə kömək edər. Ona görə də cavab B variantı van, ənadə. 16. Boşluqdan sonra cəm miqdar sayı və cəm isim istifadə edilib. İlk özündən sonra cəm miqdar sayı cəm isim almır. Səhvdir. Adə cəm miqdar sayını özündən sonra deyil, özündən əvvəl almalıdır. Birinci cəm miqdar sayı adə, sonra cəm isim. B də səhvdir. Mor da özündən sonra cəm miqdar sayı almır. Mor da təyin edici olaraq cəm miqdar sayını özündən əvvəl almalıdır. Yəni, two more people deyə bilərsiniz. Amma more two people ifadəsi yoxdur. Bu da səhvdir. No-dan sonra da rəqəm olmaz. No-dan sonra isimlə no-nun ortasında heç bir ifadə olmaz. No sonra isim olmalıdır. Heç bir təyin edici olmur. Bu da yanlışdır. Amma every özündən sonra cəm miqdar sayı cəm isimi alır. Cavab E variantı. 17. Baxaq görək orada nə var. Amma yenə 16-nın tərcüməsini qeyd etmədim. Cümlənin tərcüməsini də qeyd edim ki, sizlərə daha əhatəli aydın olsun. Burada tərcümədə qeyd edir. 1980-ci illərə qədər təxminən hər 1000 nəfərdən ikisinin xəstəlikdən təsirləndiyi düşünülürdü. 1000 nəfərdən ikisinin xəstəlikdən təsirləndiyi düşünülürdü. Cavab E variantı. İndi 17 nömrəli testimizə rahatlıqla baxa bilərik. Burada da baxırıq. Of, which, has istifadə edilib. Every of-dan olmaz. A-nı sildik. All of which hamısıdır. Each, whole. Whole-ində silək hələ ki belə bir şey yoxdur. The whole ifadəsi var. Many-də of-la işlənsə də yenə has olmaz. Have olardı. Bu da getdi. Qaldı A-na S. Təcrübədə qeyd edir. Beynimiz bir çox hissədən ibarətdir. Bir çox hissədən ibarətdir cümləmiz. Ardında da deyir və onların hər biri. Yəni ki, beynimizin hissələrinin hər biri müəyyən funksiyaya malikdir. Hamısı yox, hər biri olmalıdır, çünki həz istifadə olunub. Bütöv, yəni ümumi ifadə edirsə, hər birini ayrı-ayrılıqda ifadə edəndə C variantı, yəni beynimizin hər bir nöqtəsi müəyyən funksiyaya malikdir. C variantı. 18. Bir dəqiqə düzəldək testimizi, sonra da baxaq. Number sayılan tək isim, tək xəbər, numbers, cəm isim, bir də olumuz var burada. Aha. A variantında oldan sonra A da ifadəsi yoxdur. Oldan sonra Z artiklı gəlib cəm isim olar. Amma oldan sonra Z artiklı gəlsin, Z artiklından sonra bir də başqa nəsə bir təyin edici gəlsin, sonra isim elə bir şey yoxdur. A səhvdir. Oldan sonra A da ola bilər. Çünki A da təyin edici olaraq qarşısında aslı forma əvəzliklərdir, işarə əvəzliklərdir, oldu qəbul edər, özündən sonra da cəm isim. İkinci isə doğrudur. İçdən sonra number sayılan tək isim bu da düzdür. Hələ ki, B variantı qalsın. C variantında oldan sonra sayılan tək yox, sayılan cəm isim olur, səhvdir. D variantı qalsın. E variantında da de hul ifadəsi olmalıdır. Hulun qarşısında D olmalıdır. B variantı və D variantı arasında qaldıq. İndi tərcüməyə baxmaq lazımdır. Cümlənin mənası görək nə ifadə edir. Bunları silək, cümləni rahat görək. A-nı sildik, S-ni sildik, bir də E-ni. Tərcümədə qeyd edir. Hər bir nömrənin özünə məxsus analiz gücü var. Təsdiqdə oldu. Baxın, təsdiqdir. Bütün digər nömrələri vahidlə birləşdirən daxili əlaqəyə görə sintez gücünə malikdir. Digər hamısı, yəni bütün nömrələr hamısı o sintez gücünə malikdir.
Və gördüyümüz kimi cümlə inkar məna ifadə etmir. İnkar məna ifadə etmədiyi üçün cavab B variantı. D variantı inkar məna ifadə edir. Ona görə də yanlış cavab B. 19. Baxaq görək nə verirdi. Cəm isim, sayılan tək isim. A variantı qalsın. Samdan sonra sayılan cəm, daha doğrusu, Several'dan sonra sayılan cəm, samdan sonra da sayılan tək olar. B variantında nandan sonra isim olmaz, səhvdir. C də qalsın hələ ki. D variantında a good deal of-dan sonra sayılmayan isim olmalıdır, cəm isim olmaz. Bunu da çıxdıq. E variantında most-dan sonra cause, sayılan tək isim yox, sayılan cəm olmalıdır. Bu da yanlışdır. Deməli, A ilə C arasında qaldıq. Bunlar silək, bir də qeyd edək. Bu getdi, bu getdi, bu getdi. A və C. İndi baxırıq. Təcrübədə qeyd edir. Bəzi, yoxsa bir neçə macəraçılar var idi ki, maaş yaxşı olsa da, maaş yaxşı olarsa, daha doğrusu, olsa da yox, olarsa, hər hansı bir səbəbdən döyüşməyə hazırdılar. Burada yəni, mən onu inkar edirəm. Əgər belə olsa, mən döyüşəcəm. Yəni ki, cümlənin mənası hər hansı səbəbdən olarsa edərəm. Deməli, cavab C variantı. Cümlənin ikinci tərəfi inkar mənası ifadə edir. Yəni, yaxşı olarsa hər hansı bir səbəbdən döyüşməyə hazırdılar. Burada inkarlıq edir ki, yəni olsa edər. Cavab C-dir. Tərcümə əsaslıdır, başqa bir şey də yoxdur. Sonra 20. 20-yə də baxaq görək nə verirdim. Sayılan tək, boş olmaz. Person, sales, sayılan təkdir. A dəstdən sonra isim olmaz. A dəstdən sonra isim olmaz. Bunlar da səhvdir. Sonra baxırıq digər variantlarımıza. A dədən sonra da sayılan cəm isim olmalıdır. Bu da səhvdir. Qaldı C variantı. İndi tərcüməyə baxırıq. Tərcümədə qeyd edir. Alimlər 19 insan yumurtasından, yəni bu qeyd olunur ki, çıxarılıb və hər birinə başda bir insan hüceyrəsində tərkibli, DNA tərkibli nüvəni implantasiya ediblər. İmplantasiya ediblər. Tərcümə C-dir. Qayda ilə də çıxanda C variantı qalır. Tərcümə ilə də baxanda yenə C variantı doğru cavabdır. Sadəcə cümlənin tərcüməsi biraz qəribədir. Amma əsas o da aydındır yəqin ki. Sonra 21-ə baxırıq. 21 nömrəli testimizə baxırıq. Boşluqdan sonra particles istifadə edilib cəmdədir. Bir dəqiqə. Və nandan sonra isim olmaz. Oldan sonra olar isim. Bostan sonra da olar isim. Cəm isim. Eizədən sonra cəm isim olmaz. Səhvdir. Evridən sonra cəm isim olmaz. Qaldı beynən səhv. Yenə də tərcüməyə baxmaq lazımdır. Tərcümədə qeyd edir. Elektron 1 antielektrondan, antielektronla daha doğrusu, elektron 1 antielektronla qarşılaşdıqda hər iki hissəcik yox olur. Hər ikisi yox olur dedikdə cavab boş olmalıdır. Yəni B variantı. Burada iki dənə yəni ifadə vurğulanıb. Elektron və antielektron iki dənəyə aid olduğu üçün cavab B. Sonra 22. Yenə cəm miqdar sayı, cəm isim istifadə olunubdur. Several-dan sonra cəm miqdar sayı olmur, cəm isimdən arasında səhvdir. A da cəm miqdar sayını özündən əvvəl alır, özündən sonra cəm miqdar sayı almır. B də səhvdir. Oldan sonra cəm miqdar sayı, bu da yanlışdır. Evrimiz qalsın hələ ki, icdən sonra cəm miqdar sayı olmaz. İndi tərcüməyə baxırıq. Qeyd edir, fiziki tanışlıq zorakılığı demək olar ki, hər 11 yeni yetmədən birinə təsir edir. Hər 11 yeni yetmənin hamısına yox, hər 11 yeni yetmədən birinə təsir edir dedikdə evri cavab D. Sonra 23. Dəqiqə.
Yenə boşluqdan sonra demand, else istifadə edilib. Bu, ümumiyyətlə, tərcümə tələb edir. Törmələr varsa tərcümədir. Polis hücum səbəbi olmayıb. Polisin hücum səbəbi olmayıb və şahidlər pul və ya başqa bir şey tələbini eşitmədiklərini bildiriblər. Burada baxın, qeyd edir. Polisin hücum səbəbi olmayıb. Və şahidlər pul və ya başqa bir şey tələbini eşitmədiklərini bildiriblər. Olmayıbsa no, başqa bir şey də eşitməyibsə, anything olasıdır. Cümlə əvvəlindən no-dursa, no cümləyə inkar məna ifadə edir. İnkar cümlədə də anything işlənir. Cavab A variantı. Sonra 24. Boşluqdan sonra cəm isim istifadə edilib. Whole-dan sonra cəm isim olmaz. Ümumiyyətlə, qarşısında de artikli olmalıdır. De whole ifadəsi özündən sonra sayılan tək isim alır. A səhvdir. All ola bilər. Every-dən sonra cəm isim olmaz. Each-dən sonra cəm isim olmaz. Sayılan tək olmalıdır. Qaldıq B ilə E arasında. B-də qeyd edir. Tərcüməyə baxırıq əslində. B olar yəqin ki. Qanuna əsasən istehlakçılar bütün ingredientləri bəyan etməli deyillər. Yəni ki, bütün olan şeylərin hamısını, hamısı dedikdə oldu. Bunları bəyan etməli deyillər. Burada tərcümədə eyni qoysaq qeyd edər ki, qanuna əsasən istehlakçılar bütün ingredientləri azını bəyan etməli deyillər. Axı qanuna əsasən azı yox, hamısı bəyan edilməli deyil olmalıdır. Cavab B, E-də səhvdir. Bu da belə və sonuncu testimizə, 25 nömrəli testimizə də diqqət edək. Baxaq görək burada nə olmalıdır. Burada yenə diqqət edirik. Of which didn't make istifadə edilibdir. Yenə tərcüməyə baxmaq lazımdır. Tərcümədə qeyd edir, iki təklif irəli sürdü ki, onlardan heç biri iştirakçılar üçün heç bir məna kəsb etmir. Yəni, iki dənə təklif irəli sürülüb, onlardan heç biri, yəni ikisindən heç biri dedikdə eyzə olur. Eyzənin tərcüməsi ikisindən heç biri bir məna kəsb etmirdi. Cavab E variantı. Tərcümə əsaslıdır, cavab E-si. Doğru cavab oldu. Buyurun, əziz izləyicilərim, sizlər üçün 25 dənə testimizin izahını qeyd etdim bu bölməyə aid. İnşallah aydın olar. Nəsə suallarınız olsa qeyd edərsiniz. Videomu bəyənməyi, kanala abunə olmağı unutmayın. Hər kəsə uğurlar.